çekim. Ben sizi çekmiyorum. Ben bu zibilleri çekiyorum. Diyen burada. Aha. Diyen gir içeride. Diyen evet içeride giren gir değilim. Giren içeride. Değilim. Gir dedim içeride. Çağırın. Temizleyin buranı. Selgeye sağlayın. Sen kimsin? Kanalımızın əməkdaşı Xətai rayonu Əhmədli metrosunun yaxınlığında olan apteklərdən birinin önündəki antisanitar vəziyyəti işıqlandırıb. Belə ki, aptekin qarşısındakı vəziyyət kadrlardan da göründüyü kimi heç də ürək açan olmuyub. Dostlar, gördüyünüz bu aptek Əhmədli ərazisində yerləşir və aptekin qabağının yəni durumunu sizə göstərim. Baxın, siqaretlər, aylarla yığılmış siqaretlər, hətta bu küşən dibində baxın, belə bir vəziyyətdir. Mən içəri daxil oldum, təbii ki, öz etirazımı bildirdim. Mənə bildirdilər ki, siz işinizə baxın. Biz istəyərik, təmizləyərik, istəyərik yox. Bu da aptekin əlaqə nömrəsi, yəqin ki. Sənə çağırırlar, gəl. Əməkdaşımız bu görüntüləri işıqlandırdığı üçün ağır təhqirlərə məruz qalıb. Aptek işçilərindən olan bir xanım ona çəkiliş etməməsini deyib və bunun əksi ilə qarşılaşdıqda təhqiramiz ifadələr işlətməyə başlayıb. O bildirib ki, çəkiliş yayımlansa əməkdaşımızı hətta məhkəməyə verəcək. Kim çağırır, dayı? Baxın. Sizi çəkir. Sən kimsən məni çəkirsən deyirəm. Xanım bir dəqiqə əlinizi çəkin. Sən kimsən məni? Mən sizi çəkmirəm. Təmizləyə. Sən kimsən yuxarını çəkirsən? Mənim ailəm var. Bir dəqiqə. Mən sizi heç mən gedin çağırın. Gözləyirəm. Mənim evdə ailəm var. Haydi mən sizi tanıyıram. Siz içəridəsiniz. Mən sizi çəkmirəm. Mən bu zibilləri çəkirəm. Sən deyən burada. Aha. Deyən gir içəridə deyəm. Heç içəridə girən deyiləm. Girən deyiləm. Gir dedim içeride. Çağırın. Temizleyin buranı. Səliqəyə salın. Sen kimsen? Sen kimsen sen? Ben jurnalistim. Sen kimsen? Ben sen kimsen içeride? Ben sizi çekmiyorum. Ben sizi tanımıyorum. Sen böyle çekmişsin. Ay hanım işinize bakın. Ay Rahman bir Rahman. Gidin bu yanlar temizleyin. Sen benim de ailem var. Ay ben sizi çekmişim. Benle danışma. Ben sizi çekmişim. Benim benle danışma. Benle Rahman bir Rahman. Təhqir eləməyin. Təmizliyin səliqəyə salın buranı. Yox, sən kimsən məni çəksin? Mən sizi harda çəkmişəm? Sən telefonu mən sizi çəkmişəm? Andırma üstümə. Mən əlaqə nömrəsi çəkmişəm. Buranı ki görsünlər aidiyyət orqanlar. Yox, mən durub çəkmişəm. Təhqir eləməyin. Təhqir eləməyin. Səliqəyə salın, təmizliyin buranları. Pul qazanırsınız, cəmaət xəstəliyi yaymayın. Dostlar, belə gördünüz ki, burada da satıcı bizə öz etirazını bu formada eləyir. Ümid edirik ki, yəqin əlaqə nömrəsi də adres. Gedin verin. Mən də istəyirəm verəsiz də məhkəməyə. Belə dostlar.